Sumqayıt'ta Musiqin Bal Dünyası Yarmarkası fəaliyyətə başlayıb. Şirkət Sumqayıt'ta Rusiya ballarının satışı ilə məşğuldur. Avqustun 26-sından sentyabrın 14-ünə qədər davam edəcək yarmarkada super aksiya keçirilir. Belə ki, istənilən növ 1 kilogram bal alana 6 fərqli çeşiddən 1 kilogram hədiyə seçimi verilir. Bal məhsulları Başkiriya, Altay, Tatarstan və digər bölgələrdən gətirilir. Bu il may ayından etibarən Bakıda üçüncü dəfədir ki, biz yarmarka keçiririk. Sumqayıtda isə bu ilkdir. Bizim çox sayda çeşidimiz var. Ballar Rusiyanın müxtəlif regionlarından gətirilib. Həmçinin müalicəvi tərkibli ballarımız da mövcuddur. Bizə çox sayda təkliflər olundu ki, yarmarkamızı Sumqayıta keçirdək və biz bunu etdik. Yarmarkamız sentyabrın 14-ünə dək davam edəcək. Bütün məhsullar təmiz, keyfiyyətli və xeyirlidir. Qiymətlər isə 1 kilogram üçün 20 manatdan 65 manata qədər davam edir. Ünvan, Sumqayıt şəhəri, Çarvan Ticarət Mərkəzi, Çarvan restoranının daxili. Əlaqə telefonu 050-721-13-43. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbruz İsmailov, Dünya TV.